Evə görə aparıb uşağımı qoyub yanına. Mənim əlimdən. Necə evə görə? Sən anasan ya. Sən uşağını necə alır? Deyirlər ki, başqa səbəblər var. Ona görə çevir də verir. Nə səbəb ola bilər ki, uşaq alsın aralı? Mənim hazırdan da cehizlərim evin içindədir. Evi verir kirayə. Uşaqdan danış, cehizdən yox. Uşağa da vermir. Deyir ki, ananın yanına getmə. Niyə vermir? Sən uşağı niyə qoyub getmirsən? İmkan vermir sənə. Mən uşağımdan ötəri ürəyim əsir. Mənim 29 uşağımın adı. Ay xanım. Xanım. Qoxlamaqdan ürəyim partladı. Mənim gözümü tikəcəyim. Bir oğlum var. Mən bu yaşda İlgiz müəllim hara gedim? Atam yox, anam yox. Gəl bura dayan, bura dayan. Gəl bura, bura gəl. Mənim uşağım yox, 40% qanım var. Qoymursan axı 40% qan deyirsən, qoymursan araşdıra. Gəl dayan. Hə, yaxşı otur onda. Mənə bax, Səidə. Sən uşağıma niyə qaydadan baxır ki, neçə illərdir? Mənim uşaq 11-ci sinifdə oxuyanda Orxan, onu məhkəmə yolu ilə çıxartdı, məni də qovdu evdən. O bu, mən uşağımın üzünü görə bilmirəm. İndi oğlun neçə yaşı var? İndi 21 yaşı var. Bir-iki kişidir da, evliləsi var. Qoymur mənim yanıma gəlir. Qulaq əsxanım, oğlan özün... Məhkəmə yolu ilə alıblar da uşaqsa. Yox, məhkəmə yolu ilə, yox. Şəfqə xanım, oğlan 21 yaşı var. Uşağın 21 yaşı tutulandan sonra da. Heç nə, heç. Bir-iki kişidir. Qoymur da uşağa kompüter alıb. A, uşaq ne 21 yaşı kişidir o? Nə bilim, qoymur da. Uşaqdır o. O özü istəmir anasını görüşmək. Gənc, iki oğlandır. Əsgərliyə çəkib gəldi uşaq. Mən belə bilirəm ki, balaca uşaqdır. Dözə bilmirəm, əziz müəllim. Mən hara gedim bu yaşda, mən atıb küçələrə. Deyir, hara gedirsən, ged. Atıb küçələrə, sən ev verib də, bir otaqda. Verib məhkəməyə, deyir, oradan da çıx cinə. O ev yəqin qadının öz adında. Mənə bax, oğlundan soruşur ki, afət ki, niyə ana o istəmirsən? Deyir, mən görüm, bir dəqiqə, oğlu deyir ki, özü bilir. Özü yaxşı bilir. Məni hamıda tanıyır, alnım açıq, üzüm ax. Mənim qonşularım Nərmanov rayonunda da bu cehil 7-ci mikrorayonda. Hamı məni tanıyır ki, mən necə qadın olmuşam. Mən gözümün yaşı ilə İlgiz müəllimi o uşağı saxlamışam. Özüm aparmışam məktəbə, 47 nömrəli məktəbə özüm gətirmişam. Oradan kağız alıb ki, məktəb direktirdən, o məhkəməyə verəndə. Yəni, bu uşaq məktəb anası bunu aparıb gətirməyib. Sən məktəbin yolunu tanıyıbsan, ay qaynənə. Mən özüm aparmışam, özüm gətirmişam. Yəqin məhkəmə uşağı verib atasına. Atasına verib. Bəli, atası. Yox, atası bununla, siz bir yerdə deyirsiniz. Ata, bir yerdə yaşayırıq biz. Bəs necə olur o? Boşanma olmayıb ki, olmayıb. Yox, mənim zəqsim zadım var. Sadəcə həbsxanada da olur. Sən bizdən konkret nə istəyirsən? Mən sizdən xahiş edirəm, mənə kömək eləsin ki, mən evi o evdə qalım, mən hara gedim bu yaşa. O ev kaynanan yanda. Yox, o mikrorayondakı evdə. O evdə kaynananın adınadır. Məhkəməyə verib də deyir orada. Elgis, o kaynananın evidir. Yox, kimin evidir o ev? Yoldaşıma alıqsa, yoldaşıma çıxan qayıb. Qaynanağın adına deyib. Hə, da, yox, qaynanağın evlə qaynanağın. Oğlum var, yekə sənə, yekə kişi oğlum var, otur.